Siz Allah, bırakın onu. Muaviye o kadar zalim değil ki peygamber evladına kılın çeksin. Allah'a hatır, bundan artık onun kulağına muharebe hadisi okumayın. İti kaçan atlara minip sürətlə hərəkət edin. Az yatın, çox çapın. Bilirsiniz, vaxtımız çox azdır. Sən Şuşa getsən Əhvaza. Siz ikiniz də özünüzü tez İraqa və Əcəmə çatdırın. Cavabsız qayıtmayın. Yadınızda olsun ki, sizin məqsədinizdən bir nəfər belə xəbər tutmamalıdır. Hətta əhli əyalınız belə. Yolunuz açık olsun. Pəhlivan Kiyan, ama sen... Azuqa karvanı ile özünü Sabah ordusuna tez çatdır. Ve erzağın paylanmasına şəxsən özün nəzarət elə. Məbada Allah eləməmiş, kiminsə haqqı zay olmasın. Şad xəbərlər deməkdən qafil olma. Çünki bu xəbərlər əsgərlərin əhval ruhiyyəsini yüksəldir. Kiyan, hara baxırsan? Əbu İsaq, əmir. Çox dalğındı. Belə bir vaxtda gərək mənlə cariyənin məsələsindən söz salmayaydız. Bugünkü Əbu İsaq, dünənki Əbu İsaq deyil. Get, Kiyan. Əbu İsaqdan nigaran qalma. Çox güman ki, bugünkü Əbu İsaq, dünənki Əbu İsaqdan bir gün daha böyük və daha təcrübəli olub. Bəli, əmir. Cövdə xanımı gördün, Muxtar? Qardaş oğlu, nə isə əldə eləyə bildin? Danış! Hər şeyi bilmək istəyirəm. Muxtar, sən də öz əkinciliyinə məşğul olsan daha yaxşı olar. Sən və Əmin Şamın sayısız hesabsız qoşunu ilə bacara bilməzsiniz. Siz özünüzü xilas eləyin. Mən həyat yoldaşımı xilas eləyəcəm. Əmican. Biz səhv buraxmışıq. Necə yani, səhv buraxmışıq gözüm nuru? Yəni, Cövdə xanım da Ömər Səd kimi danışır. İmamı sülhü qəbul eləməyə məcbur eləmək üçün məmur olunub. Yəni, imam öz evində də qəribdir və köməyi yoxdur. İş işdən keçib, Əmican. Siz az sayda ordu ilə qum dənəciklərinin sayı qədər xalvar-xalvar qızılı və şeytan ordularının hiləsi olan dəstə ilə müharibə eləmək istəyirsiniz. Xülya pərəst olmuşsan, Muxtar. Havalanmışsan. Cövdə xanım cadugar olub, yoxsa Ömər Səd? Qardaş oğlu, axı onlar ki Bədir, Uhud və Xəndək müharibəsində Rəsulullahın qarşısına ordu çıxardanlardı. Sarayları, sərvətləri və hilələri Şam ordusundan az deyildi. Bunu ki bilirsən. Bədirdəkilər müşriklərlə müqayisədə üçdə bir idilər. Bəli, üçdə biri qədər idilər. Bu belə idi. Dünyadan əl üzmüş və ölüm arzusuyla. Bəs bugün Haşimlərdən qalanlar barmaq sayılacaq qədərdir. Azdılar. Qulağaz, İraq, Əcəm, Şuş və Əhvaz möminlərindən qoşun təhciz edərik. Əmican, biz boş yerə ayaq döyürük. Özünü Peyğəmbər övladına ürək yanan kimi göstərənlərdə bizdən də kəsərli dəlillər var. Sülh, Hüdeybiyyə sülhü. İnanıram ki, imam yataqdan qalxandan sonra onu sülhə məcbur eləyəcəklər.
Ne kadar fırsat var, qabağa düşün. Muaviye ile sülh bağlayın. Yox. İnanmıram ki, belə bir sözü sənin kimi oğlun ağzından eşidim. Hansının ki, atası şəhadət qüsuluyla meydana can atırdı. Məndən istəyirsən ki, ömrü boyu əliyyə olan istəyimi atıb, muaviyyəni qəbul edim? Özü də bir ayağımın gördü olduğu bir vaxta? Heyhat. Heyhat. Allah'a and olsun. Əlimə yaxdığım bu hənanı ki görürsən, şəhadət hənasıdır. Əfsus, Muxtar. Sən bu sözlərinlə mənim ciyərimi yandırdın. Ürəyim şad idi ki, qardaşımın şir ürəkli oğlu öz iti qılıncı, misilsiz şücayəti, xalis imanla dolu qəlbi ilə məni imamımın, peyğəmbərimin övladının yanında üzü ağ eləyəcək. Əmican, Allah'a and olsun, əgər öl desəz, kəfən geyib qəbirdə yataram. Amma istəmirəm ki, ağ qala müqavimətindən mənfəət aparmayan əmimin mətvəninə çevrilsin. İnanın ki, bizim müqavimətimizin müharibənin taliyində heç bir təsir olmayacaq. Sülh qətidir. Muaviyyə də imamı öldürməyəcək. O, öz hakimiyyətini qorumaq naminə heç vaxt özünü bədnam eləməz. Əcəb kəşf eləmişsən. Get, Muxtar, get. Bundan sonra mənim sənin qılınc və tədbirinə ehtiyacım yoxdur. Allah istəsə, Allah istəsə bu yükü mən ərşə qədər tək başına daşıyıb yorulmaram.